Salam arz edirəm xidmətinizə ki, dünən oyunu müsahibə elədik və hələ o şərait müsahibənin توضیح verəcəm xidmətinizə ki, در şərait adilanə olmadı və biz 10 nəfərə نیمه دوم o havada o möhürlən qabağında به هر حال بینیمəni müsahibə qurtarmaq özəl hesab idi bizə və bir imtiyaz vaqəən 3 imtiyazdan bizə ərزişli tər idi. Əvvəldə işarə edirəm ki, Beyranməndin o keyfiyyətinə, Beyranmənd göstərdi ki, yəni əgər olmasaydı biz 4-5 dənə gol yeyərdik və 2 həftə əvvəldə də xəyanət ki, Federasyon futbol elədi bizə. Bax oldu biz imtiyaz əldən verək, 4 imtiyazımız getdi də. Bəbəş 5 imtiyazımız getdi də. Yəni birində müsahibə elədik, 2 imtiyaz əldən verdik, birində də uduzduq 3 imtiyaz. Beyranməndin olmamazlığı baş oldu da bu qəziyyəyə. Dünən gördünüz 4-5 dənə qəşəng seyv oldu, sən timi saxladı və müsahibə Mədiyun Ağayev. Bu bundan ikinci qozuneyi ki, məddə nəzərimi yetirirdi. O da bu idi ki, Şuca Xəllizadə vaqəən canlanmaya qoydu timə. Yəni dünən nəmsi gördünüz də, yəni hər nə cürəm olurdu, topu qoymurdu rədd ola. Və axır bazada gördünüz o ab havada bədəni xali eləmişdi və əqəd qaçmışdı. Əqəd yəni nə deyirlər, bərxurda fizikin qabağında davam gətirmişdi. Özdə o ərəblərin, o bazıkonhay herfeyin qabağında yəni axırda haldan getdi, əslən zəmində uzanmışdı yerə və tabı yox idi dur ayağa. İndi istəyirəm sözü qaytarım Ay Qalenoyun üstünə. Ay Qalenoy, bilmirəm ki, sən nə mənə istəyirsən tim milliyə. Yəni Şuca Xəlilzadə gərək nə edərsən dəvət eləyən tim milliyə ki, o iftizah vəziyyətdə difam var tim millidən. Bu da Beyranmənd inşallah deyək məhrum et çağırmadan, atan rəhmətdə. Və Şucanı niyə çağırmamışdın? Difan vəziyyətini gördün də tim millidə. Şuca Xəlilzadə gərək nə edərdi? Dünən nə özünüz gördünüz, şahid idiniz. Nə bu ünvanı bir dənə traktor, əslən bu ünvanı bir dənə bir tərəf. Və gərək nə edərdi? Canlanmaya qoydu timə.